Eybiyor, eybiyor. Merhaba. Gelemedin mi? Hemen uzak diye zambrahtan olur uzak. Ay baba hala gelsin ben gelmem ben sen izliyorsun. Sen hadi uzak. Gelin amirim. Merve Sen ziyanı. Bize olunan işkenceleri, bize verilmeyen işkence olmuyor. Bugünkü günde biz onu talep ediyoruz. Beraat alışmışız. Bugünkü günde biz onu talep ediyoruz. Yani size işkence verenleri? Olmazın işkenceleri verir bize. Bizim başımız açılmayan onu kalmıyor. Hiç yok. Hangisi ellerinde subut var, delil var? Hiçbir subutsuz delilsiz. Bugünkü günde de bizim niye erdelerimize bakmıyor? Şahitlerimize bakmıyor. Ne için? Biz bunu talep ediyoruz. Biz ne talep ediyoruz? Biz demiyoruz ki biz orada durmalıyız. Öldürdük mü dövüşlerde? Şahitliği verdik sonra şahitliği götürdük. Bundan da müsaade götürdük. Gelin buraya. Üçüncü teklif edin. Adınız neydi? Zeynolo Şehriye. Siz? Eskere Belbuz. Sabrabat Yönü'nün Polat Doğa kendi. Adınızı bir de deyince. Eskere Belbuz. Sabrabat Yönü'nün Polat Doğa kendi. Aydeniz Eskerliğin atası. Oğlum Kəlbəcərdə dövüşüb, 44 gün müharibədə olub. 2 medal alıb. 44 gün müharibədən sonrasında oğlum postda öldürülüb. Onunla da bilinmir. Ne kim öldürüb, necə öldürüb. Əskərin ağzı cırılıb, gözü çıxıb, dişləri qırılıb, çənəsi sınıb. Onlar da deyir ki, bilinmir kim eləyib, gec olub 3-də postda. Heç kim bilmir. Belə haqsızlığa görə prezident ara baxır bən. Bən niyə baxırlar bax belə? Yazdılar, qoy desinlər, tutsunlar mənə. Mən özüm də döyüşçüyəm. 2 dənə güllə dəyim mənə. Mən də Qarabağda döyüşmüşəm. İndi hamısı gəlib bura, polislər yığıb bura gəlirəm. Nəsə kişilər ki, bunlar düşməyə aşağı olur. Düşsün də aşağı. Sabrabadda. Mən özüm də döyüşçüyəm. Tamam, niye bu cinayetkarlar cezasını almayıbdır? Eğer siz bu cinayetkarlara destek olursunuzsa, onda Ali Başkomandan üzü aşağı hamınız istifa vermelisiniz, hakimiyyeti xalqa təhvil vermelisiniz. Mənim deyəcəklərim bu kadar. Sözüm çoxdur, Təranə xanım Səfərsoy. Sözüm çoxdur, vaxt gəldikcə meydanlarda sözümü deməyi bacarırım. Bu kadar sağ olun. Bizim 2017-ci ildə herkesin bildiği kimi tərtər işi adı altında tərtər faciəsi 2000-dən artıq hərbçilərimiz yığışkəndə gedib bax bu hərbi prokurorluq. 2017-ci may ayın 3-ündə İstintaq qaçırıb Şəfaət İmranovun sədrliyi altında. Xanlar verin birinci müavini general mayor Şəfaət İmranovun sədrliyi altında və həmin gündə mənim oğlum oğluma aparıb. Mənim kimi yüzlərlə, minlərlə hərbçilər oğlanıma aparıb. İşkəncə altında öldürdüklərini öldürüblər. Öldürməyənin mənəviyyətini qırıblar. Sizə deyim, əmək qabiliyyətini itirənlər var, şəhs olanlar var.
Bak buna göre bugün yığışmışıq ki. Xanlar vəliyə istefa tələb eləyirik. Hər kəsə gəl sağ olsunlar, dəstəyə gəliblər. Var olsunlar. Xanlar vəliyə heç bir istifaş olmadan biz aksiyamızı bütün dünyaya çatdırıb ki, bu cinayətkar yuvası, bu şeytan yuvası ləğv olunmalıdır. Xanlar vəliyə istefaya getməlidir. Bu ləğv olunmalıdır. Bura ləğv olunmalıdır bir mənalı şəkildə. Sağ olun. Azad olunmalıdır. Azad olunmalıdır. Azad olunmalıdır. Oğullarımız azad olunmalıdır. O içeride günahsız yatan oturamayanlar azad olunmalıdır. Biz onu talep ediyoruz. Halkıma minnettarımı bildiririm ki bize destek oldular. Hanlar istifa, düz Hindistan'a git, İrak'a git. Bura sana haramdır. Hindistan'a, Qalaçı, Hindistan'a git. Olmalıdır. Ay, dostum orada. Şəraitdə yaşayır. Yəni həbsxanadır da, adı həbsxanadır. Nə demək olar? Yəni ki onların Allah yaxşı insanlara kömək etsin. Bəli, yaxşı insanlara Allah can sağlığı versin. Kim ki bizə dəstək olur? Onlar dəstək də dururlar. Allah ilə həbsxanada. 274-cü və bir neçə maddə ilə 11 maddə. Bəli. Onunla özləri xəyanət etənə xəyanət, vətənə xəyanət adı ilə həbs olunublar. Yəni şərlənib həbs olunublar. Allah qapsınlar. Amin inşallah. Sağ olun. Sağ olun qızım. Allah kömək etsin. Bilmirəm bunlar hara getdi. Yol kralı dayandırma.
Bəli, bəli, xəbərim var. Xəbərim var. Mümkün olmayacaq. Mümkün olmayacaq. Eyni ssenariyə. Sadəcə 2 dəqiqə. Abid müəllim niyə? Abid müəllim. Kim sağdır? İşgəncələrə etiraz edirik. Xanlar Bəliyevdir, Hikmət Həsənovdur. Bunlara da demişdi, etiraz edilmək hələ ki, nəticəsi olmayır. Qan etmir bizi, qan eləmir. Nəticələr qan eləmir. Ona görə biz qərara gəldik ki, etirazımızı bildirək, səsimizi eşitsinlər. Thank you.